Sağ olun aziz dostlar. Bu videoda ben size Şah İsmail'in bütün meydan döyüşlerini bildirmek istedim. Yani Şah İsmail Xətainin neçə meydan döyüşü olub ve neçə kimlere karşı döyüşü. Şah İsmail Xətainin en birinci meydan döyüşü 1499-cu ilde Ağqoyunların Tarun hakiminin kuvvetlerine karşı olub. 130 nəfərlik dəstəkli Şah İsmail Tarun hakiminin 400 nəfərlik kuvvetine məğlub edib. Bu Şah İsmail'in cəmi 19 meydan döyüşündə ən kiçik meydan döyüşü olub. Sonra Şah İsmail'in ikinci meydan döyüşü 1499-cu ildə, yəni həmin ildə Xalxal hakimi qüvvələri ilə olub. Şah İsmail bu dəfə də qələbə çalıb. Şah İsmail'in yolu Ərdəbilə tərəf idi. Şah İsmail'in üçüncü meydan döyüşü 1500-cü ildə Çuxur Səd döyüşü idi. Erzincana koşun toplamağa gelirken Qaraqoyunların onlar hücumu nəticəsində baş verir bu döyüş. Hüseyin Barani Qaraqoyunlu hakimin qüvvələrini 3000 nəfər Şah İsmail dəstəklə Hüseyin Barani'nin 8000 nəfər qüvvəsini məğlub edib. Bu döyüşdə Qaraqoyunlar 4000-ə yaxın döyüşçü itirirlər. Şah İsmailin 4-cü döyüşü 1500-cü ildə Şəki hakiminin qüvvələrinə qarşı olub, qoyun ölümü, yəni indiki Mingəçevir keçidi tərəfdə olub. Şirvana yürüşüncəsi onların qabağına çıxan Şəki dəstəsinə Şah İsmailin məğlubiyyəti uğradıb. Şah İsmail 5-ci döyüşü Cabani döyüşü olub, Fərrux Yasar Şirvanşaha qarşı. Buna kimi 5-ci ən böyük meydan döyüşü olub. Şah İsmail bu dəfə də qələbə çalıb. 7000 nəfərlik qoşunla Fərrux Yasarın 26000 nəfərlik ordusuna məğlubiyyətə uğraşması məqsədilə 1500-cü ildə. Şah İsmailin 6-cı meydan döyüşü 1501-ci ildə Şərur döyüşü olub. Şimali Ağqoyunlu dövlətinin hökmdarı Əlvənd Mirzən 30000 nəfərlik ordusuna məğlubiyyətə uğradı. Şah İsmailin ordusu bu döyüşdə 16000 nəfərdən ibarət olub. 7000 qızılbaş, 9000 də gürcü qoşunu bu döyüşdə iştirak edib. Cəmi 16000 qüvvə ilə Şah İsmail Əlvənd Mirzən 30000 nəfəri ordusu məğlubiyyətə uğradı. Sonra Şah İsmail Xətainin 7-ci meydan döyüşü 1502-ci ildə yenə Əlvənd Mirzə ilə olub. Təbrizi geri almaq istəyən Əlvənd Mirzə bu dəfə də məğlubiyyətə uğradı. Şah İsmail Xətai 12000 ordu ilə Əlvənd Mirzənin bu dəfə də 30000 ordusunu məğlubiyyətə uğradı. Bu döyüşdə Əlvənd Mirzə Şərur döyüşündən bir il sonra 10000 qüvvə toplamışdı. 20000 də Zülqədər bəylərinə kömək alan Əlvənd Mirzə 30000 ordu ilə yenə Şah İsmailına məğlubiyyətə uğradı. Şah İsmail məğlub olur. Bu Şah İsmailin 7-ci meydan döyüşü olur. Şah İsmailin 8-ci meydan döyüşü 1503-cü ildə Alma bulağı Həmədan yaxınlığında olur. Cənubi Ağqoyunlu dövlətinin hökmdarı Murad Sultana qarşı Şah İsmailin ordusu müxtəlif mənbələrə görə bəzi mənbələrə görə 12000 nəfər, bəzi mənbələrə görə 20000, 30000, 40000 nəfər olub. Sultan Muradın ordusu bəzi mənbələrə görə 40000, bəzi mənbələrə görə 50000, 70000, hətta 135000 deyəndə olub. Bu döyüşdə Şah İsmail qələbə çalıb. Sultan Murad 10000 döyüşçü itirib bu döyüşdə. Şah İsmailin 9-cu meydan döyüşü 1505-ci ildə Təpəs yaxınlığında Cənubi Ağqoyunlu sərkərdəsi Murad bəy Türkmən ordusuna qarşı olub. 7000 ordusunu 3000 itirib bu Murad bəy bu döyüşdə. Şah İsmailin 10-cu meydan döyüşü 1506-cı ildə Səlmas yaxınlığında Kürd xana Şir Sarım xanın qüvvələrinə qarşı olub. Şah İsmail parlaq qələbə çalıb bu döyüşdə 10-cu meydan döyüşündə. Şah İsmailin 11-ci meydan döyüşü 1507-ci ildə Əlbistanda indiki Şərqi Türk arasında Zülqədər bəyliyinə qarşı olub. Bu döyüşdə Şah İsmail Zülqədər bəyli və onun müttəfiq olan Cənubi Ağqoyunlu hökmdarı Sultan Muradın ordusuna məğlubiyyətə uğradı. Döyüş 3 gün çəkdi. Şah İsmail 12-ci meydan döyüşü 1507-ci ildə Bəlx yaxında olub. Özür istəyirəm, Kiçik Asiyada Ceyhan yaxınlığında olub. Fərəd çayı yaxınlığında Şah İsmail Ələt Dövlət bəyin oğlu Sarı Aslanın ordusunu məğlubiyyətə uğradı. 1508-ci ildə Bağdat yaxında Şah İsmail Xətai İraq səfərində Bağdat hakiminin ordusu Mübarik bəy Pornaqın ordusunu məğlubiyyətə uğradı. 1508-ci ildə Qərbi İranda İndiki Luristan vilayətində Şah İsmail Luristan hakiminin
Bəlkə Rüstəmin ordusunu məğlubiyyətə uğradıb. 1508-ci ildə Şah İsmail Xuzistan Ərəb dövlətinin hökümdarı Seyid Məhəmməd İbn Fəllahın ordusunu məğlubiyyətə uğradıb. 1508-ci ildə Hüveyzədə Xuzistanda başqa bir yerə döyüş olub. Bu dəfə də Seyid Məhəmməd İbn Fəllah Şah İsmail tərəfindən məğlubiyyətə uğradıb. Bu döyüşdə Ərəblər 5000 əsgər itirib. Seyid Məhəmmədin özü bu döyüşdə öldürülüb. Deyilənə görə Şah İsmail birbaşa özü öldürüb onu. Şah İsmail 17-ci meydan döyüşü 1510-cu ildə Mərv yaxınlığında, indiki Türkmənistan arasında Özbək xanı Şeybanlar dövlətinin hökümdarı Məhəmməd xan Şeybaninin ordusunu məğlubiyyətə uğradı. 18 min ordu ilə Məhəmməd xan Şeybaninin 30 min ordusunu məğlubiyyətə uğradı Şah İsmail. Həm də ki, bu Şah İsmailin ən böyük qanlı, ikinci ən böyük qanlı döyüşü olub. Hansı ki, bu döyüşdə dünyanın bəzəyən Səfəvilərin tarixi kitabında yazıb ki, Özbəklər 30 min ordusunu 28 min bu döyüşdə itirib. Şah İsmail 18-ci meydan döyüşü 1513-cü ildə Bərx yaxınında, indiki Şimali Afqanistan yaxınlığında, Özbəkistan cənubunda Amudariya çayının sahilinə yaxın yerdə olub. Şah İsmail 30 min orduyla Qazaxıstan və Özbəkistan xanlarının qüvvəli 220 min ordusunu məğlubiyyətə uğradı. Qazaq ordusu 160 min, Özbək ordusu 60 min, yəni 40-60 min arası olub. Bu Şah İsmailin ən qanlı döyüşü olub, hansı ki bu döyüşdə Qazaqlar 60 min döyüşçü itirib. Özbəklər ümumiyyətlə bu döyüşdə iştirak etməyib. Bu Şah İsmailin ən böyük və ən qanlı döyüşü olub bütün 19 meydan döyüşlərində. Nəhayət Şah İsmailin ən böyük, axırıncı meydan döyüşü 1514-cü ildə Çaldıranda Cənub Azərbaycan arasında Sultan Səlimin Osmanlı ordusuna qarşı olub. Şah İsmail Xətai bəzi mənbələrə görə 20 minlik, bəzi mənbələrə görə 40 min olub Şah İsmailin ordusu. Bəzi mənbələrə görə hətta 55-70 min deyəni var. Osmanlı ordusu haqqında bəzilərinə görə Osmanlı ordusu 70 min, bəzilərinə görə 100 min, 140 min və yaxud 212 min olub. Bu döyüşdə Şah İsmail yeganə məğlubiyyəti olub. 19 meydan döyüşündə ancaq bu döyüşdə Şah İsmail məğlub olub. Bəzi mənbələrə görə tərəflər 10 min, 20 min, hətta 30 min döyüşçü istəyir bu döyüşdə. Demək olar ki, Şah İsmail 19 meydan döyüşü olub. 19 meydan döyüşlərini Şah İsmail 12-26 yaşında aparıb. 12-26 yaş arasında 18-ində Şah İsmail qələbə çalıb. Cəmi bir döyüşdə məğlubiyyətə uğrayıb. Başqa bir videoda Şah İsmailin fəth etdiyi qalaları göstərəcəm. Dinlədiyiniz üçün sağ olun, əziz dostlar. Salam əziz dostlar. Bir əvvəlki videoda Şah İsmail Xətainin bütün meydan döyüşlərini göstərdim. Bu videoda Şah İsmailin fəth etdiyi qala və şəhərlərini bildirmək istəyirəm. Şah İsmail hakimiyyəti dövründə cəmi 11 dənə qala və şəhər fəth edib. Bunlardan birincisi 1500-cü ildə Ərdəbil şəhəri olub. O da Şah İsmail Ərdəbilə doğru gedərkən Ərdəbildə üsyan olur. Üsyanda kömək olur. Şah İsmail şəhəri Ərdəbil ələ keçirir. Hüseyin Sultan Ağqonlu hakimi öldürülür bu döyüşdə. Şah İsmail ikinci aldığı şəhər 1500-cü ildə Bakı şəhəri olur. Şirvana yürüşdə Bakı şəhərini Yasar Şirvanşahın oğlunun arvadı, yəni Şirvanşahın gəlini Qazı bəyin arvadı qoyur. Şah İsmail ikinci ələ keçirir şəhər olur. 1503-cü ildə Şah İsmail üçüncü şəhər İsfahanı ələ keçirir. Alma bulağı döyüşündən sonra Cənubi Ağqonlu hökmdarı Murad xan İsfahan şəhərinə çəkilir. Şah İsmail şəhəri mühasirə alır. Mühasirənin gedişatında Sultan Murad təslim olacağını bildirir, lakin şəhərdən qaçır. Şah İsmail 1503-cü ildə İsfahan şəhərini ələ keçirir. Sonra 1504-cü ildə Şah İsmailin başqa bir qala Vəramini ələ keçirir. Vəramin qalası Tehrandan şimalda indiki İranın Mazandaran vilayətinin cənubunda yerləşir. O dövrdə Şərq Mazandaran iki hissə bölmüşdür. Şərqi Mazandaran hakimliyi, bir də Qərbi Mazandaran hakimliyi. Qərbi Cənubi Ağqonlu dövləti Alma bulağı döyüşündən sonra tez dağılır. Həmin var, bir çox hakimlər müstəqilini elan edir. Qərbi Mazandaran hakimi Hüseyin Kıya Çəlavi özü İran şah olmaq istəyir. Şah İsmailə qarşı çıxır. Şah İsmail
İranın fəthini yarımça qoyub Çəlavəyə qarşı çıxır. Ən 1504-cü ildə Hüseynkiyə Çəlavənin Vəramin qalasını ələ keçirir. 1504-cü ildə Şasmalı. Demək olar ki, Hüseynkiyə Çəlavi Şərqi Masandaran hakimi bütün ordusunu, 30 min təxminə ordusu vardı, hamısını qalada yerləşdirir. Sonra Şasmalı 1504-cü ildə onun başqa bir qalası olan Gülxandan qalasına fəth edir. Kiya Əşrəf qalanın komendantı idi. 1504-cü ildə Firuzgah qalasını ələ keçir. Əmir Əli Kiya bu qalanın komendantı olur. Sonra 1504-cü Ovlat 1504-cü həmin ildə isə Usta qalasını, nəhayət Hüseynkiya Çəlavinin özünün komendantı olduğu Usta qalasını ələ keçirir. Demək olar ki, Vəramin, Gülxandan, Firuzgah, Ovlad, Usta bu 5 qala Hüseynkiya Çəlavinin hakimliyi olduğu qərbi Mazandaran hakimliyinin ərazisində olur. 30 minin artıq döyüşçü itirirlər bu mənə Çəlavilər. O dövrdə çoxlu Alqonlu qoşunları da bu hakimliyə sığınmışdı. Alqonlu və Mazandaran döyüşçüləri cəmi 30 minə artıq itki verirlər. Axırda Hüseynkiya Çəlavini özü öldürür. Meyidi yandırılır Şasmalı tərəfindən. 1509-un 4-cü ildə Şasmalı 9-cu öz qala fəth edilmişdir. Yəz şəhərini fəth edir İranda. Rəis Məhəmməd Kərrəkərə də İranın Kərrəhi tayfasının başçısı bu qalaya sığınmışdı. Şasmalı ona nə qədər dilə tutmaq istəsə razı olmur. Şəhs özümə kesir. O Qızılbaş ordusu Yəzdi ələ kesir. Rəis Məhəmməd Kərrəhi öldürülməyidi, yandırılır. 1505-ci ildə Şasmalı Xorasan ərazisində hücum edən Teymurlu Tərdi babanın ordusuna üzərinə yerir. Tərdi baba Teymurlular Xorasanın Təbəs şəhərinə sığınırlar. Lakin şəhər alınır. Teymurlular bu döyüşdə 7000 döyüşçü itirirlər. Bu Şasmalı fəth elədi. 10-cu qala demək olar ki, şəhər olur, qala şəhər olur. Nəhayət 1507-ci ildə Şasmalı özünün sonuncu yəni Afəq qalasını fəth edir. Xarput qalası Zülqədər Bəyli müharibəsinin aslında Şərqi Türk arasındadır bu qala. Cəmi demək olar ki, Şasmalı xatırı şəxsən Səkərdəranı aldığı fəth elədi. Şəhər və qalaya çıxmaqla özü 11 şəhər və qala fəth edib. Şasmalı yeganə ala bilmədi. Qala 1500-cü ildə Şirvandakı Gülüstan qalası idi. Hansı ki, Xosrov Şeyxşahın qulanı bu qalanın komendantı idi. Bir də ki, 1507-ci ildə Zülqədər Bəyliyinə müharibə vaxtı Durna qalası idi. Şasmalı fəth edə bilmədi qala yeganə. Cəmi 11 qala fəth edib. Şasmalı xata 19 dənə də meydan döyüşü olub. 30 dənə cəmi qala və meydan döyüşləri olub Şasmalı xata. Cəmi çox cüzi bir meydan döyüşdə məğlub olub və 2 dənə şəhər qala fəth edə bilmir. Bütün müharibə döyüşləri uğurlu olub. Dinlə düşsün, sağ olun.